Salam əziz tələbələr. Biz bu günləri artıq HTML-lə 3-cü dərsimizə başlayırıq. HTML-lə artıq ilk tanışlığımız olub və biz HTML-də yazı teqlərini, yazı deməli etiketlərini öyrənmişik və başlıq yazı ilə bərabər paralel başlıq etiketlərini öyrənmişik. Bu günləri artıq biz HTML-in yazı mühitindən çıxaraq, cansıxıcı yazı mühitindən çıxaraq keçəcək HTML-in görsəl, şəkillərlə olan hissəsinə, rəsmlərlə olan hissəsinə. Və bugünkü mövzumuz HTML-də rəsmlər, şəkillər, fotolar. Ümumiyyətlə, görək HTML-də fotolar necə əlavə olunur və HTML-də biz web səhifəmizə HTML vasitəsilə fotoları necə əlavə edə bilərik və fotoları necə istifadə edə bilərik. Keçək, deməli, video dərslər bölməmizə. Burada, deməli, keçən birinci dərsimiz var və baza hissəsində mən bir kodek sum adlı bir şəkil əlavə etmişəm və bugünkü işlərimiz bu şəkil üzərində olacaq. Başlayaq dərsimizə. Deməli, ənənəmizə sadiq qalaraq demişdik, BraceCats editorundan istifadə edəcəyik. BraceCats editorunu açırıq və istifadə edəcəyimiz browser əsasən Google Chrome olacaq və digər browserlər üzərində də yoxlaya bilərik. Deməli, BraceCats editorumuz açıldıqdan sonra biz artıq ilk web proyektimizə başlayacağıq. Deməli, buradan bir open folder, bir folder açıb video dərslər bölməsinə giririk. HTML sənədlərimizdə olan əsas teqləri, başlıq teqlərini, əsas teqləri, HTML-in ana teqlərini sənədimizə daxil edirik. Bunun üçün nə etməliyik? Biz deməli Ctrl+N düyməsinin kombinasiyasının köməyi ilə yeni bir sənəd yaradırıq və bu sənədimizi Ctrl+S kombinasiyası vasitəsilə yaddaşa veririk. İkinci dərs adı altında bu sənədimizi ikinci dərs.html formatından sənədimizi save edirik. Sənədimizi save etdikdən sonra artıq HTML sənədinin tipini tanımlamaq üçün buraya biz doctype ifadəsini daxil edirik. Doctype ində HTML-in hansı versiyasından istifadə edəcəyimizi müəyyən etməliyik. Biz bilirik ki, demişik ki, əvvəlki dərslərimizdən biz HTML-in 5-ci versiyasından istifadə edəcəyik. Onun üçün HTML-in 5-ci versiyasında istifadə olunan komandanı, HTML komandasını editorumuz vasitəsilə səhifəmizə əlavə edirik, import edirik. Artıq HTML-in ana teqlərini HTML aç və HTML bağla teqlərini daxil edirik. Baş hissəmizi, head hissəni HTML sənədimizə əlavə edirik və body hissəni HTML sənədimizə daxil etdikdən sonra biz artıq başlayırıq HTML-də şəkillər üzərində işləməyə. HTML-də şəkillər üzərində işləməmişdən öncə keçən dərsimizdə qeyd etdiyimiz meta teqini daxil edirik və meta teqini daxil etdikdən sonra metanın charset özəlliyi ilə Azərbaycan əlifbasında olan ə, ü və bunun kimi digər hərfləri dəstəkləməsi üçün charset UTF-8 özəlliyini meta teqi vasitəsilə səhifəmizə import edirik ki, bizim səhifəmizdə istifadə etdiyimiz Azərbaycan şərifləri görünsün. Artıq biz HTML sənədimizi yaratdıq. İndi keçək sənədimizə biz görək necə şəkil əlavə edə bilərik. Necə şəkil əlavə edə bilərik? Birinci öncə HTML sənədimizi açaq, boş bir HTML sənədi yaranıb.
İndi editorumuza gələrək şəkil əlavə etməyə çalışaq. HTML-də şəkillər image tagi vasitəsilə səhifəyə import olunur. Image taginin bəzi parametrləri vardır. Bu parametrlərdən biri SRC parametridir ki, hansı ki biz bunun vasitəsilə şəkilimizin ünvanını browserimizə bildiririk və həmin ünvandan browserimiz gedib bizə şəkil gətirir. Və artıq BraceCats'in bizə yaratdığı imkanlardan biri də bizə bazanın ünvanını buradan birbaşa editor üzərindən almağa imkan verir. Deməli, baza papkasında Codesum adlı faylı biz seçməliyik. Baza papkasına daxil edirik. Baza slash codesim.jpg. Daxil etdikdən sonra HTML deməli bu şəkil tagi slash və böyükdür işarəsi ilə bağlanır. Əslində slash işarəsini qoymasaq da olar. Amma ənənəyə sadiq qalaraq bağlamadan, tagin bağlamasından istifadə edirik. Deməli, şəkilimizi səhifəmizi import etdik, səhifəmizi yenilədik və şəkilimiz artıq HTML sənədinə əlavə olundu. Şəkilimiz HTML sənədinə əlavə, burada da editorun üzərində yazdıqda da şəkilimizi göstərdik. Şəkilimiz HTML sənədinə əlavə olundu. Bəs bu şəkilimiz tutaq ki, bu ölçülərdə çıxmışdır. Bəs bu şəkilimizi biz özümüz ölçüləndirmək istəsək, nə ilə? Şəkilin və HTML-də deməli HTML-də image taginin aldığı üzr istəyirəm. Digər bir parametr width, yəni şəkilin eni. Width şəkilin eni. Şəkilin enini müəyyən edirik və bu width parametrinin tutduğu, özündə saxladığı dəyər piksellərlə müəyyən olunur və rəqəm olaraq daxil olunur. Tutaq ki, mən istəyirəm şəkilimizin uzunluğu olsun 500 piksel. Ctrl S edib nəticəmizə baxdıq da artıq şəkilimizin böyüyərək uzunluğunun 500 piksel olduğunu müəyyən etdik. Deməli, uzunluq deyəndə horizontal xətt üzrə nəzərdə tutulur. İndi biz şəkilimizi N vermək istəyirik. Yəni, vertikal xətt üzərində, şaquli istiqamətdə şəkilimizin istiqamət ölçüsünü müəyyən etmək istəyirik. Bunun üçün height parametrindən istifadə edirik. Height parametrindən istifadə edirik və istəyirəm ki, height parametrim 250 piksel olsun. Və səhifəmizi yenilədikdən sonra üzr istəyirəm, mən burada yanlış yazdım. Bu sadəcə simbolik bir xəta idi, mexanik hesab. Bu səhvləri səhvə görə üzr istəyirəm. Deməli, height parametrini daxil etdikdə sonra artıq şəkilimizə, HTML sənədimizdə olan şəkilimizin enini də müəyyən etmiş olduq. Buradan biz enini azaldıb 150 pikseldə edə bilərik. Üçüncü və dördüncü özəlliklərdən biri ondan ibarətdir ki, title özəlliyi vardır. Title özəlliyi nədir? Biz bu şəkili üzərinə yanəndə heç bir kursorundan şəkilin üzərinə yanəndə heç bir yazı məlumat çıxmır və biz bilmirik bu şəkil hara aiddir. Artıq title özəlliyi vasitəsilə biz şəkilimizə bir açıqlama yaza biləcəyik. Şrifti dəyişib Azərbaycan şrifti edirəm ki, açıqlamamız daha aydın və oxunaqlı şəkildə olsun. Yazıram ki, bu şəkil Codesum kursuna aiddir.
Və Ctrl S ilə yaddaşa verdikdən sonra bir dəfə səhifəmizi yeniləyirəm. Artıq kursorla səhifəmizin üzərinə, şəklimizin üzərinə gələndə bir açıqlama mətni çıxır kursorun aşağı hissəsinə diqqət etsən görərsiniz ki, bizim title hissədə yazdığımız mesaj kursoruna şəklin üzərinə gəldikdə görsənir və şəklin üzərindən düşdükdə avtomatik həmin mesaj görünməz olur. Bu title özəlliyidir. Title özəlliyi vasitəsilə biz artıq şəklimizdə bir açıqlama vermiş olduq. HTML-in digər HTML-də şəkillərin dəstəklədiyi digər bir özəllik parametr vardı ki, bu alt parametr adlanır. Alt parametrin nə iş görür? Tutaq ki, bu şəklimiz burada yoxdur və şəklimizi öncə buradan silək. Alt parametrinə heç bir dəyər vermədən şəklimizi tutaq ki, şəklimizə bir fake adres daxil edirik. Kodesum1 bazada Kodesum1 adlı şəklim mənim mövcud deyil. Səhifəmizin yeniləyəndə şəkil üçün yer ayırdı və heç bir məlumat çıxmadı. Sadəcə title hissədə yazdığımız mətn görsəndi. Bunun önünə keçmək üçün HTML-də bu problemi həll etmək üçün HTML-də alt parametri vardır və bu alt parametri nə iş görür? Alt parametri HTML-də şəklimiz bazada olmadıqda və yaxud da bazadan silindikdə, ümumiyyətlə şəklimiz tapılmadıqda çıxacaq mesaj buraya yazılır. Məsəl üçün biz yazaq ki, üzr istəyirik şəkil bazada mövcud deyil. Ctrl S. Üzr istəyirik. Şəkil bazada mövcud deyil. Görək şəklimiz bazada olmayanda nə çıxır? Səhifəni refresh etdikdə artıq ekrana üzr istəyirik. Şəklimiz bazada mövcud deyil. Yəni, alt hissəyə yazdığımız ixtiyari bir mesaj çıxır. Biz əgər istifadəçinin profil şəkli qoymuşuq, tutaq ki, istifadəçi üçün saytımızda profil şəkli təyin etmişik və bu profil şəkli istifadəçi heç bir profil şəkli qoymuyub. Artıq biz alt hissədə bildirəcək ki, bu şəkil, burada profil şəkli yoxdur. Məsələn, istifadəçi profil şəklindən əlavə etməmişdir deyə bir mesaj da qoya bilərik. Artıq burada biz hansı mesajı qoyacağımızı özümüz təyin edirik. İndi kodesum fake adresi, yəni şəklimizin yanlış ünvanını dəyişib biri sildikdə sonuna və kodesum adı yazdıqda səhifəmizi yenilədikdə alt hissədə yazdığımız mətn artıq görünməz olur və şəklimiz ekrana çıxır. Əgər şəklimiz yenidən bir sonuna hər hansı bir simvol daxil edib əlavə et, refresh eləsək, bizim qoyduğumuz mesaj çıxacaqdır. Image tag-inin dəstəklədiyi bir özəllik də border özəlliyidir. Border nə işə yarayır? Border nə işə yarayır? Border, tutaq ki, biz şəklimizi vermişik və şəklimiz birbaşa ekranda görsənir. Border şəklimizin ətrafına bir çərçivə əlavə edir. Və border, biz burada çərçivənin qalınlığının nə qədər olacağını piksellərlə ölçüsünü yazırıq və HTML özü avtomatik olaraq şəklimizin ətrafına bir çərçivə əlavə edir. Qara rəngdə təbii ki. Və artıq CSS-də bu borderin rəngini dəyişməyi və digər stilləndirməyi öyrənəcəyik. Hələlik HTML-in verdiyi bir imkandır ki, bu bizə biz qara rəngdə bir border, çərçivə əlavə edə bilirik. Tutaq ki, mən istəyirəm 10 piksel qalınlığında bir çərçivəm olsun şəklimin qırağında. Baxın, səhifəyi refresh etdikdən sonra 10 piksel qalınlığında bir çərçivəm oldu. İndi mən dəyişdirib bunu 20 piksel eləsəm,
artıq nisbətən daha qalın çərçivəyə, deməli nisbətən daha qalın çərçivəyə yaratmış olacağam. Və gələn şəkil teqinin sonuncu ən çox istifadə olunan özəlliklərindən biri. Tutaq ki, bizim səhifəmizə bir şəkil əlavə olunub və bir şəkilimizin bölünə span teqləri arasında span keçən səfər, deməli, keçən dərsimizdən məlumdur ki, bizə yazı teqidir və inline teqidir. Span teqinin daxilində bir mətin vermişik. Tutaq ki, bir xəbər yazdırıq və bu xəbəri özünə məxsus bir şəkili vardır. Və span teqinin bölümündə, deməli, şəkil teqinin yanında span teqi ilə bir mətn əlavə edək. Tutaq ki, bu bizim HTML-də üçüncü dərsimizdir. Ctrl-S edib, yaddaşa verdikdə, yenilədikdə. Gördüyümüz kimi mesajımız şəkilimizin aşağı hissəsindən, alt hissəsindən görünmüş oldu və sağ tərəfində, sağ tərəfində və aşağıdan görünmüş oldu. Artıq bu üst hissə, mavi rəngdə olan bu üst hissə boş qaldı və bu bizim sənədlərimizi daha xoşa gəlimsiz edəcəkdir. Bu problemin önünə keçməyi mümkündür mü? Sual çıxır HTML-də. Bu problemin önünə keçmək mümkündür mü? Cavabı bunun bəli, mümkündür. Bunun üçün HTML-in bizə tanımladığı bir özəllik vardır və bu özəllik ilə, bu parametri ilə biz yazı teqlərində artıq tanış olmuşuq font teqində. Align özəlliyi. Align özəlliyi. Align özəlliyi neydi? Normalda align özəlliyi 3. Left, center və right parametrini alır. Şəkil teqi daxilində istifadə olunan align özəlliyi isə, align parametri isə 2 parametr alır. Right, sağ və sol. Və biz bu parametrlər vasitəsilə şəkili sağa və sola sıxırıq. Sağa və sola sıxdıqdan sonra artıq mətnimiz şəkilin sağ və sol tərəfində özünə məxsus formada görsənir. Bunu kodumuzu yazaraq görsək daha aydın və daha anlaşıqlı başa düşərik. Məsəl üçün, mən istəyirəm ki, bu yazımız deməli, sağ tərəfdə yuxarıdan çıxsın. Və yuxarıdan çıxsın və normal bir şəkildə yazsın. Bunun üçün mən şəkili sola sıxmalıyam. Şəkili sola sıxmalıyam ki, sağ tərəf boş olsun və mətnim sağdan yuxarıdan çıxsın. Deməli, left daxil etsəm, align left daxil edəndə edib, Ctrl-S edib yaddaşa vursam, görəcəm ki, mənim mətnim sağ tərəfdən çıxmağa başladı. Sağ tərəfdə üstdən çıxmağa başladı və bu sıra dolduqdan sonra artıq aşağıya keçəcək. Deməli, öz sırası ilə aşağıya keçəcək, sonra artıq şəkilin altına yazılmağa başlayacaq. Bir növ yazı şəkilimizi əhatə edəcək. İndi mən istəyirəm ki, mən istəyirəm ki, indi yazımız hansı tərəfdən? Sol tərəfdən çıxsın. Bunun üçün mən nə etməliyəm? Deməli, şəkil yazımızın sol tərəfdən çıxmasını istəyirəmsə, şəkilimi mən sağ tərəfə sıxmalıyam. Bunun üçün align özəlliyini right parametrindən istifadə edəcəm. Deməli, align right daxil etdim. Save edib yaddaşa vurduqdan sonra gördük, şəkilimiz sol tərəfə sıxıldı. Şəkilimiz sağ, üzr istəyirəm, şəkilimiz sağ tərəfə sıxıldı və yazımız artıq sol tərəfdən çıxmağa başladı. Deməli, biz bu günləri bununla da bizim yazı teqləri haqqında məlumatımız bitdi. Yazı teqlərini video dərsliyi bununla sona yetməkdədir və sonda bir iki qeydi nəzərinizə çatdırım ki, biz bu günləri HTML-də şəkil teqini öyrəndik və şəkil teqində yazıların çıxarılması, şəkilin çərçivə, şəkilə çərçivə əlavə olunması, şəkilə ölçülərin verilməsini öyrəndik.
öğrenmiş olduk. Bir şey qeyd edim ki, şəkil təqində istifadə etdiyimiz title özelliği digər təqlərdə də istifadə oluna bilər. Tutaq ki, mən span bu mətnə title özelliği əlavə etsəm və üstünə daxil içinə mətn yazsam ki, bu video dərsdir. Ctrl S ilə yaddaşa verib səhifəmi yenilədikdə artıq span teginin üzərinə gəldikdə görürsünüz. Bu video dərsdir açıqlaması çıxdı. Deməli biz title özəlliyini HTML-in breakdən başqa bütün teglərinə əlavə edə bilərik. Və sonda bir iki qeydi nəzərinizə çatdırım ki, HTML-də şəkillər düzdür. Ölçüləndirilə bilir, şəkilin enin uzunluğunu təyin edə bilirik. Amma şəkilimiz çox böyük ölçüdə olanda, şəkilimiz çox böyük ölçüdə olanda biz artıq şəkilimizi Photoshop və digər proqramlar vasitəsilə saytda istifadə etdiyimiz ölçüyə yaxın bir ölçüyə gətirməliyik ki, kiçik bir ölçüyə tutaq gətirməliyik ki, səhifəmiz daha tez yüklənsin. Çünki şəkilimizin ölçülərinin kiçildilməsinə asılı olmayaraq, əgər şəkilimizin orijinal ölçüsü çox böyükdürsə, şəkilimiz bu orijinal ölçünü yükləyəcək, orijinal ölçünü proqramımız yükləyəcək və sonra sıxmaq üçün əlavə vaxt sərf edəcək. Bu da bizim səhifəmizdə gecikməyə səbəb ola bilər. Bir də şəkillərə ad verərkən çalışmaq lazımdır ki, şəkillərə, öz səhifəmizdə istifadə edən şəkillərə ad verərkən çalışmaq lazımdır ki, şəkilin aid olduğu mövzuya uyğun bir ad verək ki, çünki axtarış sistemlərinin, yəni Google, Yandex kimi axtarış sistemlərinin botları səhifəmizi bu şəkil axtararkən səhifəmizi daha tez tapsın və tapmaqla da bizim saytımızın, yazdığımız web səhifənin reytingini öz reyting cədvəllərində indekslər vasitəsilə daha yuxarıya qaldırsın. Sonra sonda bir özəlliyi də şəkil etiketi ilə bağlı özəlliyi də deyim. Şəkil etiketinə biz SRC parametri vasitəsilə hər hansı bir şəkilin ünvanını verə bilirik. Təbii ki, lokal bazamızdan. Amma biz eyni ilə bura digər saytlardan, digər səhifələrdən də şəkilləri göndərə bilərik. Tutaq ki, Google-da hər hansı bir şəkil yazaq, şəkil, hər hansı bir şəkil bizə çıxsın və Google-dan bir şəkili götürüb səhifəmizə import edək. Tutaq ki, internet zəif olduğu üçün, sürəti aşağı olduğu üçün biraz gec yüklənmə olur. Tutaq ki, bu şəkili götürüb, sağ klik edib, deməli, copy image address, yəni şəkilin adresini kopya edirik və editorumuza gəlib SRC parametri arasına kopyaladığımız adresi yapışdırırıq. Ctrl S edib yaddaşa verib səhifəmizi yenilədikdə artıq görürük. Bayaqki ünvanını aldığımız şəkil artıq bizim web səhifəmizdə, yəni buradan bura qədər olan ünvanımızı alınan şəkil artıq bizim web səhifəmizdə görünəcəkdir. Təbii ki, internet bağlantımız olmasa biz bu şəkili görə bilmərik. Tutaq ki, mən internet bağlantımı kəsirəm. Səhifəmi yeniləyən, təbii ki, indi yüklənmə oldu səhifədə, səhifə yüklənib artıq. İnternet deməli, açıb buradan əlavə etdikdə, deməli, browserin bir xüsusiyyəti var ki, şəkilləri yüklədikdən sonra indeksləyir və artıq növbəti addımda o şəkili dəstəkləyir, tanıyır, keş yaddaş. Biz ikinci dərsimizdə izah eləmişdik, keş yaddaş anlayış və bu şəkili artıq buraya daxil edib. Tutaq ki, mən başqa bir şəkil, internet bağlantımı bərpa edib başqa bir şəkil əlavə etsəm, tutaq ki, şəkil özü əlavə etsəm və digər bir şəkil götürüb bunun adresini kopyalasam,
adresini kopyalasam artık norm işlemeli. Tabii ki o şekilde indekslemeyipse. Demeli. Deməli biz şəklin adresini götürmək üçün açdıqda artıq browserimiz həmin şəkli tanımış olur. Hələ Firefox üzərində açmağa çalışaq, görək hansı nəticəni əldə edəcək. Firefox üzərində açılanda eyni nəticəni. Aha, görürsünüz. Bizim Google Chrome browserimiz artık o şəklin ünvanını öz yadında saxlamış, yaddaşında saxlamışdı və tanıyır şəkli. Təbii ki, kompüter restart olunduqdan sonra və internet bağlantım olması bu itəcək. Amma Firefox üzərində açdıqda Firefox həmin şəklin URL adresini, src arasında yazdığımız URL adresini tanımadığı üçün şəklimizi tapıb çıxarda bilmədi. Artıq mən internet bağlantımı bərpa edib səhifəni yeniləsəm, şəkilim Firefox üzərində də görünmüş olacaqdır. İnternet bağlantım nəyəsə gec bərpa oldu. Modemdə nəyəsə problem baş verdi. İndi o problemi aradan qaldırıb növbəti dərslərimizdə bunu sizə daha aydın şəkildə göstərərəm. Və siz özünüz də eyni ilə yoxlayıb, evdə yoxlayıb görə bilərsiniz ki, internet bağlantısı olmayanda xaricdən verilmiş URL adresinə çata bilmir browserimiz. Browserimiz çata bilmir. Təbii ki, bu aydın bir şeydir. Çünki browserimiz müraciət edir bu internet adresinə və internet adresinə müraciət etdikdən sonra şəkili oradan tapıb çıxarır. Əgər bizim internet bağlantımız olmasa, browserimiz internet adresinə müraciət edə bilməyəcək. Və bununla da şəkilimiz görünməyəcək. Sadəcə biz browserimizdə bu əvvəlcədən bu Google Chrome browserimizdə bunu tanımladığımız üçün, bu adresə girdiyimiz üçün Google Chrome bunu öz kəşf yaddaşında saxlamışdı. Bununla da şəkil teqi haqqında dərsimiz sona yetdi. Son olaraq onu da qeyd edim ki, şəkil teqi inline bir teqdir. Yəni, gördüyünüz kimi, özündən sonra olan tərəfi və yaxud özündən şəkilin ara sıxılmasına asıl olaraq özündən sonra və özündən əvvəl olan tərəfləri, hissələri boş saxlayır. Yəni, öz ölçüsü qədər yer ayırır bizim sənədimizdə. Çox sağ olun. Üçüncü dərsimiz bununla yekunlaşdı. Gələcək dərslərdə görüşənə qədər.